İçərdəki narahatlıqları, içərdəki o incikləri adam rəftara, əmələ təbdil edib eşiyə tökməkdə. Bəli, bəli. Bunun özündə iki dənə asan bir keçən həftə bir söhbət elədik, amma üçün fürsət az oldu. Bu günləri 6 dənə idi buyurmuşdu. Olan biri budur ki, insan narahatçılığını həmlə eləmə ilə, birinə yücürmə ilə, hücum eləyir. Hücum eləmə ilə, məsələn bunu həm kəlamı surətdə, dilinə, ya bədəni şəkildə, fizikdə görsətir. Kobudluqla görsətsin. Bəli, burada bir təfavüt var. O yerlərdə ki, məsələn, insan çox inkişaf tapıb, bu hücumu məmulən cism olar, əlinə olar. Biz elə türki dilində də, bəli, hətta türki dilində bilənir ki, filancasının zərafatları, məsələn, əl zərafatıdır. Şuxluq ya əl zərafatı deyəndə, bəli, bəzilə sözünə olur ki, burada həm bir cəmiyyənin inkişaf tapması var, savad olub olmaması var. Mədəniyyətlə bağlı. Nə qədər mədəniyyət çoxalır, yüksəldikdə, bizim bu hücumnamız o fizikal halətdən çıxır, kəlama sözə təbdil olur. Kəlami şəkildə olur. Onun kənarında cinsiyyətimizin də təsiri var. Xanımların arasında məmulən ağalarla müqayisədə fizikal hücumlar az olar. Bir dənə xanımların da olar, görüşüb, məsələn, bir xiyabanda sözlərə çıxır. Evdə sözlərə çıxır, bir-birinin tükün çəkirlər, məsələn, çox bir, yadır, məsələn, bir-birinə başmaq tacı götürürlər. Bücür bir-birinə bizzat atırlar. Bunlar da fizikaldır, cismidir. Bəli, xanımlar da çox da kəlamdır. Odur ki, bu kəlamda indi irtibatı tez tər xərablar, çox tər xərablar. Bəzi ilə də görsənir, baba, filan kəsir, sənin nəmi nədir? Deyir ki, sənin şovun mənasını bilmirsən nəmi nədir? Bunun, məsələn, bu sözü mənə min dənə, məsələn, yanlışdan, yamandan pisdir. Söyüş yamandan daha bətəri. Ya, məsələn, hazır edin məni, məsələn, otdasınla, məni döysünlə, məni, məsələn, assınla, amma filan kəs bu sözü mənə deməsinlə. Bəzən çox acı olur. Bəli, turlu tarixdə də bunlar var. Biz xanım İsamla söhbətdaşdıq. Bir də görürsünüz ki, ailədə mütəəssifanə həmişə xoşbəxtlik üçün aramışdan ötür, ailə qurulmur. Bunların bəziləri siyasi izdivaclar, siyasi ailə təşkil verməklərdir. Turlu tarixdə də var, məsələn, şahların arasında, hükumətlər arasında. Qız verib qız almalar. Bəzən heç ailələr arasında da, yaxud bir böyük qəbilənin başçıları arasında. Dəqiqən, elə yuxarıdan aşağı gəldiqcən, məsələn, ya aşağıdan yuxarı getdiqcən, mən görürsün ki, iki nəfər ailə qurur. Bu, indi, məsələn, imkanı var, bir tayfa arasındalar, bir şəhr arasındalar, bir ölkə arasındalar. Məsələn, beynəlxalq səviyyəsində ola. Hamısında gör ki, məsələn, görüşür ki, bu qız gəlin getmir. Bu dərvaqə bir növ ciro gedir. Ya bu oğlan özünə həyat yoldaşı intixab eləmir, seçmir. Buna bizə təhmil eləyiblər, bu cəhək təhəmmül eləyir. İndi üçün mücüzətlər var, içərdə narahatçılıq var. Məmulən bunlar narahatçılığın müxtəlif şəkillərini görsədərlər. Biri görsən, bədəxlaq olur. Biri qaçır. Ya məsələn, bəzi səviyyələrdə görsən ki, bir-birlərinə xəyanət də olur. Xəyanət nə, məsələn, bu ki, ağa xanım arasında olsun, bir deyilə, bir şükür ki, məsələn, məmləkət əslən loğac edir.